Parlament sənatında qəbul edilən dünənki qərarın tarix analoqiyası belədir. İkinci Dünya müharibəsinin nəticələrini Almaniya qəbul edib. Generalar gəlib təslimçilik hüququna qol çəkib. Lakin hansısa üçüncü dövlət onu tanımaq istəmir. İndi ikinci Qarabağ müharibəsinin nəticələrini Ermənistan dövləti, parlamenti və hətta xalqı da qəbul edib. Lakin sənad deyir ki, yox, Ermənistan Ermənistan deyil. Biz Yermənistan Bu sözləri Milli Məclisin plenar iclasında Parlamentin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruciyev. O qeyd edib ki, Senatın 25 noyabr tarixli addımı hüquqi siyasət nəticələrindən asılı olmayır. 33 il əvvəl yenə də Fransa da Humanité jurnalında Abel Aganbekyanın Qarabağ-Ermənistanı birləşdirməyə çağırışına dair mənfur məqaləsi ilə eyni mahiyyəti daşıyır. Müharibənin 1 dekabrdakı nəticələrinə görə, xüsus, yenə də vurğulayıram, 1 dekabrdakı nəticələrə görə Azərbaycan hərbi və siyasi yolla işğal altındakı torpaqların 80%-nı, 80%-nı tam azad etmiş bir duruma nail olacaqdır. 10 noyabr razlaşmasına görə, yerdə qalan Azərbaycan torpaqlarında da suveren hüquqlarımızın qeşərləşməsi üçün plan hazırdır. Beləliklə Senatın müstəqilliyi tanıma tövsiyəsi faktiki olaraq ikinci Azərbaycan dövlətini tanımaq cəhdi sayıla bilər. Çünki yaxın gələcəkdə Azərbaycanlılar Dağlıq Qarabağda əhali sayına görə Hadrutda, Xocavənddə, Ağdərədə və Şuşada yerləşərək digər ünvanlardakı bir ovc Erməni azlığından saca çoxluğu təşkil edəcəklər. Ona görə də Fransa Senatının bu qərarı sanki ikinci Azərbaycan dövləti təsis eləməyə bənzəyir. Ali Başkomandan bəyan elədi ki, o, Azərbaycana edilən təzyiqlərin miqyası haqqında bəzi sirlər gələcəkdə açıla bilər. Şübhə yoxdur ki, bağlı qapılar arxasında Fransa dövlətinin başçısının cavabı ən sərt və qətiyyətlə verilib. İndi biz prezidentdən sonra növbə bütün dövlət strukturlarının, parlamentin və bütün dünya azərbaycanlılarının. Dağlıq Qarabağın müstəqilliyini Kosova kimi tanımaq üçün ortada olan reallığın Balkanlardan köklü fərqləndiyinə yüzlərlə arqument gətirməyə ular. Tək bir Səbəbi desək yetərlidir. Gərək biz onda 10 on minlərlə mülki Erməninləri öldürmüş olaydıq. Senatın qərarı Ermənilərin qətlə sürükleyen bir hökmüdür. Qarabağı karta çevirənlərin əllərindən çıxan alətə görə qəzəbi hiddəti başa düşüləndir. Deputat sonda qeyd edib ki, ölkəmizdə Fransa Universiteti Məktəbi ayrıca fakültəsi 2 milyard avro dəyərində iqtisadi ticarət sazişləri var. Bilməliyik ki, Fransa kampaniyaları siyasətçilərin yürüvü deyil. Əksinə Onlarla fəal işləyişində çalışmalıyıq. O cümlədən müxtəlif partiyalar, siyasi mərkəzlərə lobbi birlikləri ilə gündəlik rejim düzəltməyi davam etdirməliyik. Emosional addımları kimsə ata bilər, lakin biz sistemli fəaliyyətimizlə dünyada belə qərarın nümunəyə çevrilməsinin qarşısını almalıyıq.